Salam əziz izləyicilər, situasiyamızın 27-ci test toplusu 1-ci hissənin 27-ci situasiyasına baxırıq. Məsələmiz belədir, 2 operator birlikdə kitabın əlyazmasını 6 saat 40 dəqiqəyə kompüterdə yığır. Hər səhifəni bir operator yığır. Səhifələrin yığılması hər operator tərəfindən sərf olunan vaxt dəyişmir. 1-ci operatorun təklikdə bu vaxt kitabı yığma 1-ci operatordan 2 dəfə tez olur. Tez vaxt sərf edir. 2 operator birlikdə kitabın əlyazmasını 6 saat 40 dəqiqəyə kompüterdə yığır. Hər səhifəni bir operator yığır. Səhifələrin yığılmasına hər operator tərəfindən sərf olunan vaxt dəyişmir. 2-ci operator təklikdə bu vaxtı yığmağa 1-ci operatordan 2 dəfə az vaxt sərf edir. Onda bu olsun 1-ci operator, 2-ci operator. Bizə deyir ki, 2-ci operator 1-cidən 2 dəfə az vaxt sərf edir. Onda 2-ci operator x qədər vaxt sərf edirsə, 1-ci operator 2x qədər vaxt sərf edir. Ondan 2 dəfə, 2-ci operator 1-cidən 2 dəfə tez hazırlayır, az vaxt sərf edir. 2 dəfə az vaxt sərf edir. Onda 1-ci operator 1 saata işin 1 bölünsün 2x hissəsini görəcək. 2-ci operator isə 1 bölünsün x hissəsini görəcək. Və cəm bizə deyir ki, neçə saat vaxt sərf olunur? 6 saat 40 dəqiqə vaxt sərf olunur. 6 saat 40 dəqiqə bizə verəcək 6 vur 60 plus 40. O da verəcək 400-ü verəcək. Onda 1 bölünsün 400-ə bərabərdir. 400 dəqiqəni verəcək. Buradan 2x orta məxrəz qalacaq. X 1 plus 2 bərabərdir 1 bölünsün 400. 2x bərabərdir 3 vurulsun 400. X də bərabərdir 600 dəqiqə vaxt sərf olunacaq. Və 600 dəqiqəni saata çevirmək üçün 600-ü bölərik 60 dəqiqəyə 10 saat. X-i tapdıq. X bərabərdir 10 saat verdi. Deməli, ikinci operator 10 saat vaxt sərf edib. Birincisi isə 2 dəfə 10, 20 saat vaxt sərf edəcək. Cavab olar 10 və 20. Birinci sualımızın cavabı oldu 10 saat və 20 saat. İkinci operator bir səhifəni 10 dəqiqəyə yığır. İkinci operator. Yəni, bir səhifəni 10 dəqiqəyə yığır. Bu məhsuldarlığa əsasən cəm neçə səhifəli kitab yığılmalı olduğunu tapın. Deməli, ikinci operator 10 dəqiqəyə 10 dəqiqəyə bir səhifə yığırsa, bəs 10 saata, 10 saat 600 dəqiqədir. Nə qədər səhifə yığacaq? Y-i burdan tapsaq, 60-ı bölərik 10-a, bərabər 600-ü bölərik 10-a, 60 səhifə. Demək, ikinci, 80-ci sualda cavab oldu 60 səhifə. 81-ci suala baxaq. 81-ci sualda bizə deyir ki, müxtəlif müəllif təsadüfi seçilmiş bir səhifədəki materialın düzgün yığıldığını yoxlamaq istəyir. Həmin səhifənin birinci operatorun yığdığı səhifə olması ehtimalını tapın. Biz 10 saata birinci operatorun yığdığı olması ehtimalını tapın. Onda birinci operator ikincidən 2 dəfə elə bil ki, gec işləyir. İkincisi birincidən 2 dəfə tez işləyir. Ona görə də 60 səhifədirsə, birincisi işləyəcək 2 saat işləyib, 20 saat işləyib. 40 səhifə işləyər. İkincisi isə 20 səhifə işləyər. 2 dəfə çox vaxt sərf edib. Onda bizə deyir ki, həmin səhifənin birinci operatorun yığdığı səhifə olması ehtimalını tapın. Birinci operatorun yığdığı səhifə olması, birinci operator daha doğrusu gec işlədiyi üçün 20 səhifə, ikinci operator 40 səhifə işləyəcək. Ehtimal olacaq birinci operatorun yazdığı səhifə olması ehtimalı. Birinci operator neçə səhifə işləyib? 20 səhifə. 20 bölünsün. Cəm neçə səhifəmiz var? 60. O da ixtisar gedəcək. Cavab 3-də 1-i verəcək. Cavabımız oldu 3-də 1.